Mən narahat edən problemdir bu göz qabağındadır, bu quyudur, açılıbdır. Haradasa ikinci ay keçib. Kəndin bələdiyyəsinə, Sovet sədrinə birinci məlumat vermişəm. Gəliblər, dalıncaq götürüb icra hakimiyyətinə məlumat vermişəm. Hüsənli kənd sakini Bəhruz Quliyevin müraciətindən sonra əraziyə ilkin baxış keçirilib. Narahatlığa səbəb olan quyunun kəhrizlə əlaqədar olması şifahi təsdiqlənib. Lakin vətəndaş məsələnin ciddiliyini nəzərə alaraq, əraziyə mütəxəssislərin cəlb olunması və rəsmi rəy verilməsini tələb edib. Bu tələbdən sonra buranın kəhriz quyusu olması ilə bağlı ilkin rəy öz təsdiqini tapmayıb. İlkin rəy verən nümayəndələr fikirlərini dəyişərək bunun köhnə ayaqyolu quyusu olduğunu və elə də ciddi problem olmadığını deyirlər. Quyunun yaratdığı təhlükəyə gəlincə, təhlükəsi göz qabağındadır. Evdə az yaşlı uşaq. Yəni özümüz 2 aydır, 2 ay yaxındır. Stres içindəyik. Məktəbin böyrü, yəni bu göz qabağındadır. Məktəb direktoruna məlumat vermişəm ki, yəni uşaqlara, müəllimlərə tapşırır ki, yəni buralara qoymasın da uşaq gələ. Bunun böyük təhlükəsi var. Burada məktəbdir, yanımızdadır, bax görsən məktəbimin qapısıdır. Uşaq da keçə bilər, ev, həyat evidir. Körpə uşaqdır, qanmır, çölə çıxar, nə bilim, qoyunun malını ziyanlıq verir də. Ona görə də bunu tədbir görməlidir, nə bilim, dövlət səviyyəsində lazım yerlərə müraciət olunub. Ona görə də hələ gözləyək, görək indi yekun nəticə nə olacaq. Amma Hüsənlinin yaşlı sakinlərin dedikləri ilkin rəylə üst-üstə düşür. Onlar bunun kəhriz quyusu olmasının fərqindədirlər. Kəndin yaşlı sakini Məhəmməd Məmmədov deyir ki, bir vaxtlar Hüsənlinin suya tələbatını qarşılamaq üçün qazılan kəhriz quyuları sonralar torpaqla doldurularaq yerli sakinlərə həyətyanı sahə kimi paylanılıb. Kəndin yeraltı hissəsindən bir neçə kəhriz yolunun keçdiyi bildirilir. Hüsənli kəndində 4 sırada kəhriz olubdur. Biri də bax bu sıradadır. Biri də Narıköbər deyirlər, oradadır. Biri də bu tərəfdə qobu var, oradadır. Biri də bu tərəfdə Ateşkən qobusundadır. Hamısı bax vaxtı ilə buradan keçibdir. Vaxtı ilə kəhriz yollarının keçdiyi ərazilərdə vaxtaşırı bu cür çökmələr yaranır. Kənd sakini Nadir Məmmədov hələ bir neçə il öncə öz həyətində də eyni halla qarşılaşıb. Oğlusu, bax bizim də evin yanına keçibdir. Bax bu istiqamətdə yer tökülür, kəhrizlər yer dururdu. Sonra doldurum, mən özüm kəhrizi şahadım ki, su apardım həyətimə. Səhər durdum ki, çinə 10 metr hündürlükdə çinər ölürsə 10 metr yerim, hələ uzun olardı. Batıb bəlin 3 dəyər gör ki, belə bul yer gətirib doldurum, tummanı yerdə pısaq durur. Bax, bura kəhriz yer olur, dədə babadan. Kəndin yerli icra strukturlarının da yaranan vəziyyətlə bağlı hansı qərara gəldiklərini öyrənməyə çalışdı. Telefon danışığı zamanı özünün kəndin bələdiyyə sədri kimi təqdim edən Hikmət Əhmədov buranın köhnə ayaqyolu quyusu olmasından danışdı. İcra nümayəndəsinə maraqlanıram, yəni icra nümayəndəsi mən dediyini deyirəm. Yəni mən öz başıma deyil köhnə ayaqyolu, yəni o vaxtı onlar deyə Bəhruzun atası Qadəmi də, yəni deyir ki, bura köhnə ayaqyolu quyusu olur. Yəni heç deyiblər. Amma dəqiq yadımda deyil. Yəni çünki öz problemlər var bura, yəni yaddaşım da bu dədə qalmayıb, amma yəni Amma kəndin yaşlı sakinləri deyir ki, buradan kəhriz quyuları keçibdir. Kəhriz xətti olub bura. Kəhriz quyuları kəndin çox yerlərində var. İndi deyirlər, əlbəttə ki, indi onu indi fövqəladə arxitektur komitəsi onun qərarı verəcək də. Onun bizə ondan nə deyir, indi Sabahın Qadir Gülüstə ki, yəni onlar daha səmələr dəqiqini bilirlər. Beləcə, sakinlərin təhlükə hesab etdiyi quyu barədə apardığımız araşdırma, aldığımız cavablardan sonra belə nəticəyə gəlinir ki, məsələnin ciddiliyini nəzərə alınaraq qaranlıq məqama aydınlıq gətirilməlidir. Sakinlərin təbirincə desək, bunun üçün əraziyə təkrar baxış keçirmək və kəndin yaşlı insanların da təcrübəsindən faydalanmaqla quyunun əslində nə olduğu faktını üzə çıxarmaq daha düzgün addım kimi dəyərləndirilir. Daşqın Abdullayev, Zamir Əhmədov, Elgiz Mahmudov, Tərtər.